Salam, əziz Azərbaycan xalqı. Bugün bir məsələ ilə bağlı öz münasibətimi və partiyanın münasibətini bildirmək istəyirəm. Yəqin ki, siz də oxumusunuz və bizim qədər ən azı qəzəblənmişsiniz, qeyizlənmişsiniz. Cavanşir Feyziyev adlı bir təyinatlı deputat var, bildiyiniz kimi. 115 saylı Şəki dairəsindən seçilmiş və bu adam bugün bütün media aləmini hədəfə gətirib, jurnalistləri, vicdanlı, əxlaqlı jurnalistləri hədəfə gətirib və onlara barmaq sirkəliyib, onları hədə qorxu gəlib, birini türmə ilə hədəliyib, birini dələduz adlandırıb, birini agent adlandırıb. Niyə? Çünki bu adam xalqdan, yəni Azərbaycanın indiki vəziyyətində 15 milyon funt sterling Azərbaycan pulunu, yəni 30 milyon manat Azərbaycandan güya ki dırnaq arası qazandığı pulu aparıb qoyub İngiltərəyə və Böyük Britaniya məhkəməsi də o 15 milyon pulun, yəni 30 milyon pulun, 30 milyon manatın 13 milyonuna əl qoyub ki, bu oğurluqdur, qanunsuz puldur, çikli pullardır, bu sübut olunub Cavanşir müəllim. Və bu adam bugün bu məlumatı yayan, bu məlumatda Cavanşir Feyziyevdən hesabat istəyən ki, qardaş, sən Milli Məclisin deputatısan, sənin adın necə bu qara siyahlarda ola bilər, necə çirkli pulların yuyulmasında ola bilər, necə sən Azərbaycan xalqının pullarını aparıb orada ingilislərə peşkəş çəkə bilərsən. Bunun hesabını soruşan siyasətçiləri, jurnalistləri hədəfə gətirib. Əsasən də jurnalistləri mən anlaya bilmirəm. Bu adam parlamentdə təmsil olunur və Azərbaycanın qanunlarını verir. Yəni qanunverici orqan nümayəndəsi qanun qəbul edir. Və adam bunu tənqid edən bütün jurnalistləri təhqir edir. Dələduz adlandırır, reket adlandırır. Keçmiş, nə bilim, dustaq, yəni güya ki işarə vurur ki, bunlar cinayətkar olublar. Hansı ki olan bir çoxu hamımız da bilirik ki, nəyə görə həbs olunublar, siyasi baxışlarına görə, çıxışlarına görə həbs olunublar. Bu adam mən anlaya bilmirəm. Bugün əgər bizim parlamentdə oturan adamımız, deputatımız barmaq sirkəliyirsə, mediaya, siyasi camiyaya, jurnalistlərə ad bad çəkib təhdid edirsə, hədəfə gətirirsə, gör bu adam sabah bunun belə deyək də, biraz tənqid edən sadə insanları neyniyə? Güllələyər yəqin ki, o bahalı maşınlarının üzərinə bir dənə avtomat qoyar, çıxar küçəyə, kim buna gözünə xoş görünməsə güllələyər. Bu nə düşüncə tərzidir? Bu nə avtoritar düşüncə tərzidir? Bu nə faşist düşüncə tərzidir? Xatırlayırsınız, faşistlərin də eyni düşüncə tərzi var idi. Bunları tənqid edən jurnalistləri güllələyirdilər, həbsə atırdılar. 2005-ci ildə biz bu anları yaşamışıq. 2005-ci ildə İlmar Hüseynov yaşadığı blokda belə məmurlar, belə qafalı, bu düşüncəli məmurlar qətlə yetirdi. İndi mən öz həyatımdan da, həmin jurnalistlərin həyatından da ehtiyat edirəm. Adam təmsil olunduğu yerin, məkanın, baxın, məsuliyyətin dərk etmədən media vasitəsilə açıq şəkildə barmaq sirkəlir media nümayəndələrinə. Bu nə deməkdir? Yəni, hamı səni tərifləməlidir mi? Hamı səni müdafiənə mi qalxmalıdır? Hamı səni başmə ilə əyməlidir? Əla həzrət mi deməlidir? Və durub insanlara ağıl öyrədir. Deyir, mən halal yolla qazanmışam bu pulları. Halal yolla qazanılan pullar belə rahatlıqla verilməz. Halal yolla qazandığın pulları niyə Azərbaycandan çıxardırsan? Bəs dövlət siyasəti, dövlət sənin də tərkibində bulunduğun, sənin də dəstəklədiyin iqtidar bütün günü Azərbaycana investisiya cəlb eləmək üçün, pul gətirmək üçün dərdən qabıqdan çıxır, sən Azərbaycandan qazandığın pulları xaricə yatırırsan. Niyə Qarabağa yatırmırsan? Niyə Azərbaycanda iş yerləri açmırsan? Çünki bilirsən ki, o pullar təmiz pullar deyil. Əvvəl-axır burada əl qoyacaq. Onu qaçırtmırsan o pulları. Hələ deyir ki, halal pulla qazandığım pulları, mən yolla qazandığım pulları hara istəsəm qoya bilərəm. Niyə Azərbaycan banklarına qoymursan? Deyir ki, mənim deyir, Britaniyada əl qoyulan 13 milyon manatımı da mənə görə yox, beynəlxalq banka görə eləyiblər. Beynəlxalq bank bugün Azərbaycanın ən prestijli banklarındandır. Bir çox dövlət əməliyyatları beynəlxalq bank vasitəsilə həyata keçirilir. Yəni, adam özünü təmizə çıxartmaq üçün Azərbaycanın banklarını şübhə altına qoydu. Media nümayəndələrini şübhə altına qoyur. Siyasətçiləri şübhə altına qoyur. Yəni, hamısı dələduzdur, hamısı oğrudur, hamısı reketdir, hamısı bunun o haram pullarına göz tikib, bir dənə bu təmiz süddən çıxmış ağ qaşıqdır. Mən buradan hüquq mühafizə orqanlarını səslənirəm. Mən buradan parlamentə,
Parlamentin spikerinə səslənirəm. Bu adam millət vəkilidir və millət vəkili statusuna yaraşmayan çıxışlar və bəyanatlar verir. Buna hüquqi və siyasi qiymət verilməlidir. Bu adam barədə prokurorluq cinayət işi açmalıdır. Açıq-aşkar adam təhdid edir, ad-bad jurnalistləri çəkir, kürdaxanı ilə hədəliyir, nə bilim, onları ifşa eləməklə hədəliyir və deyir ki, agentdirlər bunlar, xarici ölkələrin agentləridir. Yaxşı, səndə bu məlumat varsa ki, bu jurnalistlər xarici ölkələr agentləridir. Niyə hüquq mühafizə orqanlarına məlumat verməmsən? Cinayəti bilib gizlətməyin özü də cinayətdir. Mən Kamran Əliyevə səslənirəm. Adam agentləri bir şey eləyib. Bir çağırın, bu niyə cinayəti bilir ki, kimlərsə agentdir, bugünə qədər niyə deməyib? Niyə səsləndirməyib? Yəni, bu adam məhkəmə qərarı olmadan insanları şər böhtan atır. Yəni, belə bir insanların parlamentdə təmsil olunması, insanlara, xalqa, dördüncü hakimiyyət dediyimiz mediaya, media nümayəndələrinə, vicdanlı jurnalistlərə barmaq sirkələməsi, təhdid eləməsi və bu adamın hələ də parlamentdə təmsil olunması Azərbaycan adına rəzalətdir. Və bu adam bizi Avropa İttifaqında təmsil edir. Bu adam bizi Böyük Britaniyada təmsil edir. Yəni, mən başa düşmədim. Xalqdan oğurlayıb, oğurladığım pullarla bahalı kostyumlar alıb geyinmək, bahalı qalstuklar taxmaq, bahalı maşınlarda gəzmək insanı mədəni eləmir, insanı doğru düzgün eləmir. Deyir ki, vergilərimi vermişəm. Biz bilirik sən vergilərini necə vermisən. İndi həbsxanada yatan o iş adamları, nazirlər də vaxtıykən sənin kimi barmaq silkələrdi insanlara. O polisə təpi atan millət vəkili də sənin kafadan olan insanlardır. Mən belə kafalı, belə düşüncəli insanlarla Azərbaycanın gələcəyini görmürəm. Bunlardan xilas olmaq vaxtıdır. Bu düşüncəli insanlardan xilas olmağın vaxtıdır. Qardaş, bunları çıxartmaq lazım ki, siqaretini sat, get tütününü sat. İnsanlara gətirdiyin Azərbaycan apteklərinə doldurduğun o keyfiyyətsiz dərmanların hesabını ver. Mən buradan bir daha sonda həm xalqımıza səslənirəm ki, belə dırnaqarası deputatlara öz etirazlarını bildirməlidirlər, həm hüquq mühafizə orqanlarına səslənirəm ki, bu adamın bu müsahibəsinə hüquqi qiymət verilməlidir. Eyni ilə də təbii ki, parlamentin rəhbərliyinə səslənirəm ki, bu adamın millət vəkillik mandatına və toxunulmazlıq məsələsinə baxılsın və adam xalqdan üzr istəməlidir və onun millət vəkilliyi, o mübarək ad olan millət vəkili sözü bu adamın üzərindən götürülməlidir. Adam aparıb xalqın pulunu o qaçırdıb dövlətdən. Mən niyə 1000 dollar çıxarda bilmirəm? 2000 dollar, adi vətəndaş 2000 dollar, 3000 dollar çıxardanda nəslinin əcabətinin gətirib pasportunu düzür. Sən necə çıxartmışsan bu pulları Azərbaycandan? Bəs mən bilən axı bu qədər pul keçirtmək olmur, çıxartmaq olmur. Bizim hüquq mühafizə orqanları ara baxır, korrupsiya əleyhinə mübarizə idarəmiz ara baxır. Bir adamı araşdırın, görək bu deputat fəaliyyəti ilə biznes fəaliyyəti necə yanaşı yürüdə bilib. Yəni, mən buradan Feyziyevin həm xalqdan, həm media nümayəndələrindən, media kapitanlarından, bizim o vicdanlı jurnalistlərimizdən, həm siyasilərdən üzr istəyərək siyasətdən getməyinə çağırıram və yenə deyirəm, adiyyatı qurumlar bu adamın layiqli cavabını verməlidir. Əks təqdirdə xalq belələrinin cavabını özü verəcək. Təşəkkür edirəm, sağ olun.